İyunun 19-u saat 10-a olan məlumata əsasən əksər rayonlarda hava şəraiti arabir yağıntılı olub, bəzi yerlərdə şimşək çaxıb, ayrı-ayrı yerlərdə yağıntılar arabir leysan xarakterli olub. Milli Hidrometeorologiya Xidmətinin məlumatına görə şimal-qərb küləyi arabir Naftalan, Tərtər, Gəncədə saniyədə 28 metrə, Goranboyda 27 metrə, Ağdamda 22, Beyləqan, Bərdə, Culfada saniyədə 20 metrə, Mingəçevir, Şəmkirdə 18 metrə, Zaqatalada 17 metrə, Ceyrançöl, Naxçıvanda 16 metrə, Yevlaqda saniyədə 15 metrədə güclənib. Havanın maksimal temperaturu Bakıda və Abşeron yarımadasında 38, Naxçıvan Muxtar Respublikasında 37, Aran rayonlarında 38, Dağlıq rayonlarda 26 dərəcəyədək isti olub.